Salam Tural, hər vaxtınız xeyir. Bəli, dövlət daim sosial əhali qrupunu, ümumiyyətlə sosial həssas əhali qrupunu, şəhid ailələrini, sağlamlıq imkanları məhdud şəxsləri diqqətdə saxlayır və onların məşğulluğunun təmin edilməsini və digər yaradıcılıq imkanlarının genişləndirilməsini müxtəlif layihələrlə dəstəkləyir. Həmin layihələrdən biri də elə bu mərkəzin yaradılması idi. Biz hazırda mərkəzin auditoriyasındayıq. Burada müxtəlif şənliklərin, teatrların və filmlərin nümayiş etdirilməsi üçün hər bir şərait yaradılıb. Ümumiyyətlə, bu mərkəzdə yaradıcılıq sahələrinə məxsus müxtəlif otaqlar var və həmin otaqlar barədə, yaradılan şərait barədə bizə daha ətraflı məlumatı mərkəzin layihə rəhbəri Pərvinə İsmailova verəcək. Hoş gördük, sabahınız xeyir. Salam, mərkəzimizə hoş gəlmişsiniz. Buyurun, mərkəzimiz haqqında sizə qısaca məlumat vermək istəyirəm. Deməli, İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi adından da göründüyü kimi 50 olan şəxslərin, şəhid ailə üzvlərinin, sosial cəhətdən həssas qrupların istedadının, onların yaradıcılıq bacarıqlarının inkişaf etdirilməsinə və bunun vasitəsilə reabilitasiyasına, cəmiyyətə, adaptasiyasına, sosial adaptasiyasına və inteqrasiyasına, inteqrasiyası məqsədi ilə yaradılmışdır. Bilirsiniz, demək istəyirəm ki, inteqrasiya, adaptasiya, bunlar çox gözəl sözlərdir. Amma bu sözlər əgər proqram, layihə və yaxud da kağız üzərində qalırsa, bunlar yalnız söz olaraq qalır. Məhz Azərbaycanda, onu sizə bildirmək istəyirəm ki, bu sözün arxasında iş dayanır və biz hal-hazırda bu işin nəticəsini görürük. Vurğulamaq istəyirəm ki, bu işin nəticəsi birbaşa olaraq ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın adı ilə bağlıdır. Çünki biz böyük fəxrlə deyə bilərik ki, həmin bu mərkəzin yaradılması və qurulması birbaşa Mehriban xanımın şəxsi təşəbbüsü və şəxsi dəstəyi əsasında olmuşdur. Mərkəzimiz 22 oktyabr tarixində açılmışdır. Mərkəzimizdə adından göründüyü kimi burada iştirak edəcək uşaqlar, yeni yetmələr, yaradıcılıq kurslarında təşkil olunmuş təlim sənət növləri ilə məşğul olacaqlar və bununla da bir daha təkrar edirik, cəmiyyəti Azərbaycan cəmiyyətinə inteqrasiya və adaptasiya olunacaqlar. Mərkəzdə bir sıra fəaliyyət növləri var, dekorativ tədbiqi sənət növlərindən tutmuş, musiqi fəaliyyət növləri, rəqs fəaliyyət növləri, teatr fəaliyyət növləri özünüz də bayaq gördüyünüz kimi. Uşaqlar bütün bu fəaliyyət növləri ilə rahatlıqla məşğul olacaq və ilkin bacarıq və istedadı olan uşaqlar öz istedad və bacarıqlarını artıracaq. Digər qrup uşaqlar isə hal-hazırda bir trend halını almış bu art terapiya, art reabilitasiya dediyimiz bir termin var. Onun vasitəsilə reabilitasiya olunub cəmiyyətə qaytarılacaqlar. Çox təşəkkür edirik ətraflı məlumata görə. Çox sağ olun. Bəli, Tural, biz daha ətraflı məlumatı növbəti buraxılışlarımızda təqdim edəcəyik. Bir neçə otağı gəzdik, burada yaradılan şəraitlə tanış olduq. Digər otaqları da reportajımızda daha ətraflı tamaşaçılara göstərəcəyik. Bu saata bizdən bu qədər, söz yenidən sizdədir. Təşəkkürlər Sabir, hörmətli izləyicilərimiz. Qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Sabir Bilalov idi.